Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Boş söhbətlərdən və mənasız mübahisələrdən qaçmağa çalışın. Bugün onlar nəinki vaxtınızı alacaq, həm də əhvalınızı poza bilərlər. Ünsiyyətdə aydınlıq vacibdir. Uzaq durmalı olduğunuz insanların etibarınızı qazanmağa çalışması təhlükəsi var, ilk təsiratlara inanmamaq daha yaxşıdır. Diqqətinizi işə və ya digər faydalı şeylərə yönəltsəniz, planlaşdırdığınızdan da çox tez onların öhdəsindən gələcəksiniz. Çoxdan qazandığınız bilik və təcrübəniz yəqin ki, faydalı olacaq. Və demək olar ki, az adamın əvvəllər bildiyi istedadlarınız üçün istifadə sahələri tapacaqsınız. Buğa. İllüziyalar qurmasanız, həm vəziyyəti, həm də imkanlarınızı obyektiv qiymətləndirməyə çalışsanız, gün yaxşı keçəcək. Başqalarının dediklərinə etibar etməyin. Təəssüf ki, hətta müttəfiqlər də bugün sizi ruhdan sala bilər. Ancaq yalnız özünüzə güvənsəniz, şübhəsiz ki, çox şey əldə edəcəksiniz. Yaradıcılıq, ixtiraçılıq, təxəyyül tələb edən işlərə diqqət yetirmək faydalı olacaq. Və gün şübhəsiz ki, ailədə xoş hadisələrlə, yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklərlə sevindirəcək. Əkizlər. Tələsmək lazım deyil. Bugün tələsik hərəkətlərdən qaçmaq, özünüzü ciddi öhdəliklərə bağlamamaq həqiqətən zəruri olduğuna ən kiçik bir şübhəniz varsa, həyatınızda nə isə kökündən dəyişdirməmək xüsusilə vacibdir. Köhnə planlara qayıtmaq faydalı olacaq, həm peşəkar, həm də şəxsi anlamda. Şübhəsiz ki, vəziyyət əvvəllər planlaşdırılan işlərin həyata keçirilməsi üçün əlverişlidir və yaxınlıqda sizi kömək etməyə hazır olan adamlar var, axşam xüsusilə sevdiyiniz insanla ünsiyyət üçün əlverişli zaman olacaq. Hərçəng. Bugün sakitliyinizi saxlamaq, həm də diqqətinizi biznesə cəmləmək asan olmayacaq. Həmişəkindən daha çox həssas olacaqsınız. Güvəndiyiniz, dəstəyinə əmin olduğunuz insanlarla daha çox vaxt keçirməyə çalışın. Sizi tez-tez tənqid edən, təhrik edən və əhvalınızı pozan insanlarla təmaslar xüsusilə çətin olacaq. Gün işləri qaydaya salmaq üçün münasibdir. Bugün bir çox xərçənglər prioritetlərini yenidən nəzərdən keçirəcəklər. Axşam ən yaxın insanlarla ünsiyyət üçün münasib zamandır. Şir. Gün faydalı tanışlıqlar və səmərəli danışıqlar vəd edir. Etibarlı müttəfiqlər tapmaq üçün nüfuzlu insanların dəstəyinə müraciət edə biləcəksiniz. Yeni iş imkanları açılacaq və siz onları əldən verməyəcəksiniz. Kariyera yüksəlişi də mümkündür. Sevdiklərinizlə münasibətlər həmişə rəvan olmayacaq. Anlaşılmazlıqlar və incikliklər istisna edilmir. Bununla belə siz mehriban qalacaqsınız və sizinlə razılaşmayan və ya sizi dəstəkləməyə hazır olmayanlara qəzəblənməyəcəksiniz. Axşama doğru gərgin anlar keçmişdə qalacaq, harmoniya bərpa olunacaq. Qız. İntuisiyanıza qulaq asın və onun göstərişlərinə əməl etməyə çalışın. Bugün biznesdə nəzərə çarpacaq uğurlar əldə etmək, mürəkkəb problemləri həll etmək imkanınız olacaq. Ancaq sübut edilmiş üsullar təsirsiz olacaq, yeni bir şey ortaya qoymalı olacaqsınız. Və mütləq uğur qazanacaqsınız. Başqaları ilə münasibətlər bəzən gərgin olacaq, ancaq münaqişələrdən qaçmaq üçün bir yol tapacaqsınız. Sizin üçün əziz olan insanlara qarşı diqqətli olun, bugün bu onlar üçün xüsusilə vacib olacaq. Sevdiyiniz bir adamın sizin qayğınıza və dəstəyinizə həmişəkindən daha çox ehtiyacı ola bilər. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.